Salam əziz izləyicilər. Bu videoda sizə 8 möhtəşəm sual izah edəcəm. Bu sualların şəkillərini Telegram kanalımda paylaşmışam. Kimya sizin üçün Telegram kanalında. Bu suallar xüsusilə miqya və sertifikasiyaya hazırlaşan müəllimlər üçündür. Təhsil İnstitutunun hazırladığı suallardır. 4-cü qrupa hazırlaşan abituriyentlər də bu izahlardan faydalana bilərlər. Başlayaq. İsti kalium hidroksid məhlulundan xlor qazı buraxdıqda 3 mol duzlar qarışığı alınır. Reaksiyaya daxil olan xlor qazının həcmini litrlə hesablayın. Bu 8 sualın ən asanı budur. Xlorun kalium OH-lar reaksiyasını yazacağıq, amma temperaturda. İsti kalium OH deyir. Çünki alınacaq kalium xlorid və kalium xlorat duzlarının qarışığı və su. İndi əmsallaşdıranda 5 bura, 1 bura. Təbii ki, əmsallaşdırmağı yəqin özünüz bacarırsınız. Bir də bunu izah eləməyim. Burada 3. Aha. İndi deyir, 3 mol duzlar qarışığı alınır. İkisi bir yerdə. Kalium xlorid və kalium xlorat. Normalda isə 6 mol. Reaksiyanın özündə 6 mol duzlar qarışığı alınır. 5 plus 1. Və bu 6 mol duzlar qarışığının alınması üçün xlor 67,2 litr götürülməlidir. Yəni 3 mol. Bəs 3 mol duzlar qarışığının alınması üçün xlor neçə litr götürülməlidir? Tənasüblə cavabı tapırıq. 33,6 litr, yəni C variantı. İkinci sualda bizə bir qarışıq verilib. Alüminium və silisyumdan ibarətdir. Kütləsi 16 qramdır. Bu qarışığın artıq miqdarda natrium hidroksid məhlulu ilə reaksiyasından ayrılan hidrogenin kütləsi 2 qramdır. Biz qarışıqda silisyumun kütləsini tapmalıyıq. Həm alüminium, həm də silisyum natrium hidroksid məhlulu ilə reaksiyaya daxil olacaq. Alüminiumun reaksiyasından natrium metalminat duzu və hidrogen alınacaq. Silisyumun qələvi məhlulu ilə reaksiyasını yazsaq, buradan da natrium metasilikat duzu və hidrogen alınacaq. Əmsallaşdırsaq, birinci reaksiyada 2, 2, 2, 2, hidrogenə 3 yazmalıyıq. İkincidə isə natrium hidroksidə və hidrogenə 2 yazmalıyıq. Qalanları 1 olacaq. Belə eləyək. Normalda 54 qram alüminium reaksiyaya daxil olduqda 6 qram hidrogen alınır. Biz alüminiumun nə də silisyumun mol sayını bilmirik. Məsələn, x mol alüminium götürsəm, yox, reaksiyada 2 moldur, 2x götürsək, kütləsi olacaq 54x və hidrogenin alınmış kütləsi olacaq 6x. Silisyum 28 qramda ayrı 1 molun kütləsi. 28 qramdan 4 qram hidrogen alınır. Onu da silisyumu da y mol götürsək, 28y-dan 4y qədər hidrogen alınacaq. Belə bir sistem tənliyə gəlib çıxırıq. 54x 54x ilə 28y-ın cəmi 16 qram edir. Burada verilib. Yəni alüminiumla silisyumun kütlələrinin cəmi. Alınan hidrogenin kütlələrinin cəmi. Yəni 6x ilə 4y-ın cəmi də 2 qram edir. İndi bunu 8 dəfə böyütsəm, olacaq 48x plus 32y bərabərdir 16. Və hər ikisi 16-ya bərabər olduğuna görə bu ifadələr bir-birlərinə bərabər ola bilərlər. 54x plus 28y bərabərdir 48x plus 32y. Belə yaza bilərəm. Buradan da 6x bərabər olacaq 4y-a. İndi nə etməliyik? Əsas məsələ 3x də bərabər olacaq 2y-a. Buna gəldik, çıxdıq. İndi biz nəyi tapmalıydıq? Qarışıqda neçə qram silisyum olduğunu tapmalıydıq. Ya da bu son yazdığımızı silək, heç bu bizə lazım deyil. Əgər 6x 4y-a bərabərdirsə, elə bu ifadədə 6x-in yerinə 4y qoyaq. Belə olacaq, 4y plus 4y bərabərdir 2-yə. 8y 2-yə bərabərdirsə, y 8-də 2-yə, yəni 4-də 1-ə bərabərdir. Bizdə silisyumun kütləsini 28y ilə işarə eləmişik axı.
Silisyumun qarışıqdakı kütləsi 28 Y-dir. Deməli 28-i 4-də 1-ə vursaq alınır 7. 7 qram olur silisyumun qarışıqdakı kütləsi. Üçüncü sualda kalium karbonat və kalium hidrokarbonatdan ibarət 200 qram qarışıq ağzı açıq qabda kifayət qədər qızdırıldıqda kütləsi 6,2% azalır. Aha. İlkin qarışıqda kalium karbonatın kütlə payını soruşurlar. Kalium karbonat qızdırıldıqda reaksiya baş vermir. Amma kalium hidrokarbonat qızdırıldıqda parçalanır kalium karbonata, karbon qazına və suya. Burada 2 yazmalıyıq əmsallaşdıranda. İndi deyir ki, qızdırıldıqda kütlə 6,2% azalır. Bu azalma karbon qazının və suyun kütləsidir. Çünki hər ikisi buxar halında azalmaya səbəb olur. Kalium karbonat bərk maddədir. O qalır elə qabın içində. 200 qramın da 6,2%-i nə qədər eləyir? 12,4 qram eləyir. Deməli, ikinci reaksiyadan karbon qazının və suyun kütləsinin cəmi 12,4-dür. Əslində isə 1 mol karbon qazı, 1 mol su 44 plus 18 edir 62 qram. Və kalium hidrokarbonatın emeri 100 verilib. Normalda 2 moldu 200 qram olacaq. 200 qram kalium hidrokarbonatı parçalasaydıq 62 qram azalma baş verərdi. 12,4 qram azalma baş veribsə biz neçə qram kalium hidrokarbonat parçalamışıq? Tənasüb x bərabərdir 40 qrama. Yəni bizim başlanğıc qarışığımız 200 qram idisə bunun 40 qramı kalium hidrokarbonat idi. Digər 160 qramı da kalium karbonat idi. Biz də kalium karbonatın kütlə payını tapmalıyıq. Omega bərabərdir 160 bölü 200 vur 100%. Cavab 80%. B variantı. 200 kilogram fosforit mineralından 50% çıxımla 6,2 kilogram fosfor alınmışdır. Fosforit mineralında kənar qarışıqların kütlə payını hesablayın. Fosforit, kalsiyum 3, PO4 2. Fosforitdən fosfor alsaq, içində 2 fosfor var. Ona görə 1 mol fosforitdən 2 mol fosfor ala bilərik. Yəni 310 bunun emeridir. 310 qram fosforitdən 62 qram fosfor ala bilərik. Biz də 50% çıxımla 6,2 kilogram fosfor almışıq. 50% çıxımla 6,2 kilogram. Bəs heç bir itki olmasaydı 100% çıxımla neçə kilogram fosfor ala bilərdik? 12,4 kilogram. Yazıram 12,4 kilogram. Aha. Bəs yaxşı 12,4 kilogram fosforun alınması üçün bizə neçə kilogram fosforit lazım idi? Bu tənasübü hesablayırıq. Olur 62. 62 kilogram fosforitimiz olsa 50% çıxımla 6,2 kilogram fosfor ala bilərik. Amma bizim mineralımız 200 kilogramdır. Bunun 62'si kalsiyum ortofosfatdır. Qalanı kənar qarışıqdır. 200'dən çıxıram 62'ni. Qalır 138 kilogram kənar qarışıq. Və bunun kütlə payı necə olacaq? 138 bölü 200 vur 100 69% olacaq. A variantı. Növbəti sual sıxlığı havanın sıxlığına bərabər olan amonyak və oksigenden ibarət qaz qarışığında maddələr arasında reaksiya baş verir. Reaksiya axıra qədər gedərsə, alınan qaz qarışığında oksigen molekullarının sayı azot molekullarının sayından neçə dəfə çox olar? Amonyak və oksigen. Bunun emeri 17'dir. Bunun emeri 32'dir. Qarışığın orta molyar kütləsi havanın sıxlığı deyirsə 29'a bərabərdir. Diagonal üsulu ilə onda tapırıq ki 32 çıx 29 bərabərdir 3'ə. 29 çıx 17 bərabərdir 12'yə. 3'ün 12'yə nisbəti x'in 4x'a nisbəti deməkdir.
Yəni bizim x qədər amonyakımız varsa 4x qədər də oksigenimiz var qarışıqda. Sonra bunlar arasında reaksiya baş verir. Amonyak plus oksigen alınır azot plus su. Əmsallar bu cürdür. 4, 2, 6, 3. Yəni 4 mol amonyak 3 mol oksigenlə reaksiyaya girdikdə 2 mol azot alınır. Bizim x qədər amonyakımız varsa 4'te 3 x kadar oksigen sərf olunacaq və 4'te 2 x kadar, yəni 10'da 5 x kadar azot yaranacaq. Amonyak x kadar idi, hamısı sərf olundu, bitdi. Oksigen 4x kadar idi. 4x'tan 4'te 3x'i sərf olundu. Yerdə qaldı 3 tam 4'te 1x. Yəni 4'te 13x qaldı oksigen. Yarandı 4'te 2x kadar azot. Deməli, bu kadar oksigenimiz var. 4'te 2x kadar da azotumuz var. Və soruşur ki, oksigen molekullarının sayı azot molekullarının sayından neçə dəfə çox olar? 4'te 13x'i bölürəm 4'te 2x'a, bu da olur 6,5. D variantı. Növbəti sual, oksigen və ozondan ibarət qaz qarışığındakı ozonun hamısı oksigenə çevrildikdə qazın mol sayı 5% artır. İlkin qarışıqda oksigenin kütləsi ozonun kütləsindən neçə dəfə çox olar? A mol oksigen götürək, B mol ozon götürək və ozonun hamısını oksigenə çevirək. Ozonun oksigenə çevrilmə reaksiyası. 2 mol ozondan 3 mol oksigen alınır. Deməli bizim B mol ozonumuz varsa 1/5 B oksigen alınacaq. Yəni ilkin qarışığımız A plus B qədər idisə, ozonun hamısı oksigenə çevriləndə ozon artıq bitdi. Oksigen A plus 1/5 B'yə qalxdı. A onsuz da var idi. 1/5 də yarandı. Yəni ilkin qarışıq bu qədər idi. Sonraki qarışıq A plus 1/5 B. Sonraki artıq qarışıq olmur da. Sonra sadəcə oksigen olur. İndi deyir ki, qazın mol sayı 5% artdı. Yəni şərti olaraq A plus B 100% idisə, A plus 1/5 B də oldu 105%. Düzdür, 105% bilmirəm nə qədər doğrudur ya yox. Belə demək. Bu sistem tənlikdən tapırıq ki 0/5 B bərabərdir 5'ə. B də bərabərdir 10'a. A da bərabərdir 90'a. İndi nə deyir? İlkin qarışıqda oksigenin kütləsi ozonun kütləsindən neçə dəfə çoxdur? Məsələn, ilkin qarışıqda biz oksigeni A mol götürmüşdük axı. Deməli 90 mol oksigen var imiş ilkin qarışıqda. 10 mol da ozon var imiş. Təxmini belə rəqəmlərlə desək, məsələn 9'un 1'ə nisbəti də deyə bilərik. 90 vur 32 oksigenin kütləsi idi. 10 vur 48 də ozonun kütləsi idi. İndi 90 vur 32'ni böləcəyik 10 vur 48'ə. Burada qalacaq 9. Burada qalacaq 3'də 2. 18'i də 3'ə bölsək cavab olacaq 6. C variantı doğru cavabdır. Daha gözəl bir məsələ. Mən deyərdim bu məsələlərin ən yaxşısı, ən gözəli budur. Birinci və ikinci qablarda olan məhlulların kütləsi bərabərdir. Birinci qaba dəmir əlavə olunduqda tamamilə həll olur. İkinci qaba neçə mol natrium hidroksidi əlavə etmək lazımdır ki, birinci və ikinci qablarda olan məhlulların kütləsi bərabər olsun. Çox gözəl bir məsələdir. Deməli, dəmir plus, gəlin biraz yuxarıdan yazaq, səliqəli olsun. Dəmir plus mis 2 sulfat alınacaq. Ferromə SO4 plus mis. Yəni 56 qram dəmir reaksiyaya girdikdə 64 qram mis alınacaq. Yəni belə deyək, məhlulda azalma baş verir 8 qram. Alınan mis dəmir lövhənin üzərinə gedib yığılır. 8 qram məhlulda azalma baş verir. Amma bizim dəmirimiz 63 qramdır axı. 63 qram belə hesablayaq, baxın.
Əgər 56 qram dəmir sərf olunduqda 8 qram azalma baş verirsə, 63 qram dəmir sərf olunduqda nə qədər azalma baş verir məhlulda? 9 qram. Hə, birinci qabda məhlul 9 qram azaldı. İndi elə eləməliyik ki, ikinci qabda da məhlul 9 qram azalsın. Yəni, nə qədər natrium OH gəlməliyik ki, ikinci qabda məhlul 9 qram azalsın. İkinci qabda baş verən reaksiya budur. Kuprum SO4 plus natrium OH alınır. Natrium sulfat plus kuprum OH2. Kuprum OH2 çökür. Əmsallaşdırsaq natrium OH-a 2 yazmalıyıq. Aha. Natrium OH-ın emeri 40'dır. 2 molu 80 qramdır. Kuprum OH2'nin emeri 98'dir. 98 qramdır 1 molu. Yəni 80 qram gəldikdə 98 qram çökür. Yəni 18 qram azalma baş verir. Amma biz istəyirik ki 9 qram azalma baş versin. Çünki şərtdə deyir, məhlulların kütləsi bərabər olsun. Əvvəl zaten bərabər idi. Birincidən 9 azaldısa, ikincidən də 9 azalmalıdır ki, elə bərabər olaraq qalsın. 80 qram natrium OH əlavə etsək, 18 qram azalma baş verir. Nə qədər natrium OH əlavə etməliyik ki, 9 qram azalma baş versin? 40 qram. Tənasüblə tapdıq 40 qram. Bəs 40 qram natrium OH neçə moldur? 1 moldur. Yəni biz 1 mol natrium OH əlavə etməliydik ikinci qaba. Belə bir məsələ. Və son suala çatdıq. Bu 8 sualın sonuncusuna çatdıq. Piritin yanma reaksiyasını istəyirlər. Alınır dəmir 3 oksid və kükürt 4 oksid. Əmsallaşdırsam 4, 2, 8, 11. Piritin yanma reaksiyasının qrafikinə əsasən B çıx A bərabərdir 6 olarsa A-nı müəyyən edin. Hə. Fermi 2 O3-ün emeri 160'dır. Verilən ayrılara əsasən tapa bilərsiniz. 2 molu 320 qramdır. SO2'nin emeri 64'tür. 8 vur 64 nə qədər eləyir? 500 deməli 8 6'ya 48, 8 32, 512. Çox alınan SO2'dir. Yəni bu SO2'nin kütləsidir. Az alınan da ferrum 2 O3'ün kütləsidir. Yəni 512'dən 320'ni çıxsaq 192 olacaq. Aralarındakı fərq bu qədərdir. 192'dir. Aralarındakı fərq 192 qram olduqda ferrum 2 O3'ün kütləsi olur 320 qram. Bəs aralarındakı fərq 6 qram olsaydı ferrum 2 O3'ün kütləsi, yəni A nəyə bərabər olardı? Hesablayırıq. A bərabərdir 320 vur 6 bölü 192. Bu da 10 olacaqdı. A variantı. Bu da bu möhtəşəm 8 məsələnin izahı. Növbəti videolarda görüşənədək hələlik salamat qalın.